Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Hətəmovun rayon mərkəzində qazi ilə söhbəti sosial şəbəkələrdə yayımlandıqdan sonra müzakirələrə səbəb olub. İcra başçısı qəbuluna gələn qazini küçədə qarşılayıb və onunla söhbət edib. Bu zaman görüşün video lenti alındığını görən icra başçısı onlardan çəkilişi dayandırmağa xahiş edib. Sözü gedən kadrları təqdim edirik. Sizin bu kadar təvəssüklərimiz, çok xahiş edirəm. Sevindim əlim, həqiqətən. Çok xahiş edirəm. Bütün günü qazilərə, bütün günü şəhid ailələrinə bu kadar diqqət. Allah razı olsun. Vallahi adam utanır bu kadar qazilə, bu kadar. Bir de icra başçısı yoxdur ki, sizin kimi bu kadar təvəssüklərlə qarşılaşsın. Çok xahiş edirəm. Həqiqətən, yaxşı, mənim gözümüzdür, yaxşı.